Salam əziz dostlar, hər vaxtınız xeyir. Bugünkü mövzumuz məsələ və misallardır. Gəlin həll edək. 3-dən 6 çıxmaq olmur. Qonşudan 1 onluq götürürük. 13-dən 6 çıxanda 7, 4-ün yerinə 3 qaldı. 3-ü də endiririk. 1-dən 4 çıxmaq olmur. Qonşudan borc götürürük. 7-in yerinə 6 qaldı. 11-dən 4 çıxanda 7, 6-nı endiririk 67. 0-dan 3 çıxmaq olmur. 1 onluq götürürük. 10-dan 3 çıxanda 7, 5-in yerinə 4 qaldı. 47. 12-dən 5 çıxanda 7, 2-nin yerinə 1 qalıb. 1-dən 5 çıxmaq olmur. 11-dən 5-in çıxsam 6, 8-in yerinə 7 qalıb. 7-dən 3 çıxanda 4. 12-dən 6 çıxanda 6, 9-un yerinə 8 qalıb. 8-dən 4, 4. 17-dən 8 çıxanda 9, 3-ün yerinə 2 qalıb. 2-dən də 1, 1. 13-dən 9 çıxanda 4, 7-dən də 5 çıxanda 2. 0-dan 5 çıxmaq olmur. 10-dan 5 çıxanda 5, 2-dən də 1 çıxanda 1. Gəlin burada fərqi tapaq. 70-dən 7 çıxanda siz sütun şəklində hesablaya bilərsiniz. İlici 63. 13-dən 9 çıxanda 4, 7-dən yerinə 6 qaldı, 64. Artıq şifa hesablamağı öyrənin. Buradan 1 onluq götürürük. 18-dən 9 çıxanda 9 təkliyim. 2-nin yerinə 1 qalacaq. 11-dən 7 çıxanda 4. 6-nin yerinə də 5 qalacaq. 54. 1 onluq götürürük. 10-dan 6 çıxanda 4. 3-nin yerinə 24. 14-dən 8 çıxanda 6. 6-nin yerinə 5 qaldı. 56. 12-dən 4 çıxanda 8. 4-ün yerinə 3 qalıb. 1 onluq götürmüşük. 17-dən 9 çıxanda 8. 3-ün yerinə 2 qalıb. Çünki 1 onluq götürmüşük. 11-dən 6 çıxanda 5. 5-ün yerinə 4 qalıb. 4-dən də 4, 0. 15-dən 7 çıxanda 8. 5-ün yerinə 4 qalıb. 4-dən 2, 2. 12-dən 9 çıxanda 3. 9-un yerinə 8 qalıb. 8-dən 2, 6. 10-dan 8 çıxanda 2. 6-nın yerinə 5 qalıb. 5-dən 3 çıxanda 2. 13-dən 8 çıxanda 5. 7-nın yerinə 6 qalıb. 6-dan da 5 çıxanda 1. 15. 13-dən 9 çıxanda 4. 8-in yerinə 7 qaldı. 7-dən də 3 çıxanda 4. İndi bu misalları hesablayıb müqayisə edəcəksiniz. 12-dən 7 çıxanda 5, 7-dən də 1 çıxanda 65. 65 böyükdür yoxsa 56? Əlbəttə ki 65. 8-dən 4 toplanda 12 bir yadda, 2-dən 1 toplanda 3 bir yadda vardı 4. 14-dən 6 çıxanda 8, 5-dən də 1 çıxanda 4. Əlbəttə ki 48 böyük olacaq. 11-dən 8 çıxanda 3, 6-dan da 3 çıxanda 3, 33. 3-dən 0 çıxanda 3, 8-dən 5 çıxanda 3, 33, 33-ə bərabərdir. Bunlar toplayaq. 1-lə 9 toplayanda 10, 15. 1 yadda. 3-lə 1 toplayanda 4, 4-dən 2, 6, 1 yadda var 75. 12-dən 5 çıxanda 7, burada qaldı 8. 8-dən 2 çıxanda 6. Əlbəttə ki 75 böyük olmuş olacaq. Keçək, baxaq. 50-dən 26 vahid kiçik. Kiçik deyəndə nə edəcəyik? Çıxacağıq. Eləyəcək 24. 70-dən sonraki cüt ədəd. 70-dən sonra gələn cüt ədəd nədir? 72. Çıxılsın 17. 5, 7-dən bir onluq götürək. 6-dan da 1, 4. 6-dan da 1 götürəndə 5. 83-dən əvvəlki tək ədəd, əvvəl deyəndə geriyə gedirik. 82, 81, tək deyir, unutmayın, əvvəl və tək. 38 ədədin çıxın. 11-dən 8 çıxanda 3, 8-dən yerinə 7, 7-dən də 3 çıxanda 4. 43. 60 ədədindən ən kiçik 2 rəqəmli tək ədədi çıxın. 60-dan ən kiçik 2 rəqəmli tək ədəd 11-dir. 10 cütdür. 11 olacaq. O çıxanda 49.
Aynen o şekilde şeyler yani almak için satıcıya 2 tane 20 manatlık verdi. Satıcına anasını ne kadar pul kaytardım. Deməli ki şartını yazaq. Şartı. Hədiyə 27 manat. Satıcıya 2 dənə 20. 20 manat. Qaytarmalıdır. Sual. Gəlin həllini yazaq bu tərəfdən. 2 dənə 20 nə edir? 40 manat. Deməli 40 manatı var. Satıcı veribsə 27-sini çıxacaq hədiyənin pulunu. Eləyəcək 13 manat. Cavab 13 manat. Mağazaya 50 ədəd damalı dəftər və bunu 18 manat 1 mil dəftər gətirdilər. Cəmi neçə dəftər gətirdilər? Gəlin şərtini yazaq. Damalı 50 ədəd 1 mil. Bundan 18 ədəd. Dən az. Məsələdə soruşur cəmi. Çiçək həllinə. Əvvəl 1 mili tapaq. 1 mili tapmaq üçün 50-dən 18 dənə az. Eləcək 32. Baxın, bunu qabağına yazırıq. 1 mil tapdığımız nədir? 1 mil. Deyir ki, cəmi. Yəni, həm damalı ilə, həm 1 milin cəmini istəyir. 50 dənə damalı məlum idi, amma 1 mili indi tapdıq. 32 dənə cəmi eləyir, 82. Cavab 82 dəftər. Şəklə əsasən məsələ qurun və həll edin. Birinci yeşikdə 25 kilo, ikinci yeşikdə bundan 8 kilo az, iki yeşikdə cəmi 2 kilogram armud var. Yazaq bir kənardan. Buradan yazacağım. Yirmi beş kilogram. İkinci eşikdə. Bundan. 8 kilo az. Armut var. Cəmi neçə kilo armut var? Həllini də istəyibmi? Həll etmə deyir. Birinci, ikinci eşiği tapaq. 8 az dedisə çıxaram. 15-də 8, 7, 17 kilo. Buranı tapdıq neçə kiloymuş? 17 kilogram. İndi cəmi deyir axı ikinci addımda. Yəni 25 dəqiqə 17. İkisinin bir yerdə cəmini istəyir. Eləyir 42 kilogram. Cavab 42 kilogram. İndi keçək iş dəftərinə. Gəlin hesablayaq. 10-dan 5 çıxanda 5. 4-ün yerinə 3 qaldı. 14, burada 4. 14-dən 8 çıxanda 6. Burada 4. 16-dan 9 çıxanda 7. Burada 3 qaldı. 11-dən 2 çıxanda 9. 59. 10-dan 3 çıxanda 7. 3 yerinə 2-dir. 27, 16'dan 9 çıxanda 7, 77.
15'ten 7 çıxanda 8, 8. 13'ten 5 çıxanda 8. 5'in yerine 4 qalıb. 48. Düşünürüm ki, basantı artıq siz eləyə bilirsiniz. 11'den 8 çıxanda 3, 4'den de 2 çıxanda 2. 13'den 9 çıxanda 4, 3'den de 3, 0. 12'den 4 çıxanda 8, 4, 6'dan da 4 çıxanda 2. 12'den 7 çıxanda 5, 2'den de 1 çıxanda 1. 10'dan 6 çıxanda 4, 8'den yeni 7, 7'den de 4 çıxanda 3. 16'dan 8 çıxanda 8, 6'dan da 3 çıxanda 3. 14'dan 7 çıxanda 7, 6'dan da 3 çıxanda 3. 12'dan 6 çıxanda 6, 7'dan da 7 çıxanda 0. İndi 6-6 yazmaqla bunları həll edək. 47 çıxılsın 19. 17'dan 9 çıxanda 8, 3'dan da 1, 2. 11, burada 7. 11'dan 7 çıxanda 4, 74. 12'dan 6 çıxanda 6, 8'dan da 6 çıxanda 26. 50 çıxılsın 8. 10'dan 8 çıxanda 2, 4'e indirik. 44 çıxılsın 15. 14'dan çıxanda 5, 9, 4'ün yeni 3, 3'dən də 1 çıxanda 2, 82 çıxılsın 28, 12, burada 7, 12'dən 8 çıxanda 4, 7'dən də 2 çıxanda 5, 54. Deyək ki, misal yazmaqla uyğun ədədləri tap. 72'dən 15 vahid kiçik çıxmadı. 12'dən 5 çıxanda 7, 7'in yeni 6, 6'dan da 1, 5. 49'dan sonra gelen tək 51. 49'dan sonra gelir 50, sonra 51. Bizden de tək istəyir. 23 vahid kiçik. 11'den 3 çıxanda 8, 5'in yeni 4 qalıb. 4'dan 2, 28. 62'den əvvəlki cüt adı. Əvvəl isə 60 və cüt istəyir. 34 vahid kiçik. 10'dan 4 çıxanda 6, burada 5 qaldı. 5'dan 3 çıxanda 26. Hesabla və müqayisə et. Bunları toplasam, mən birbaşa toplayacağım 52. Bunlar da çıxsam 45. Hansı böyük olacaq? 52. Siz 6-6 orada hesablaya bilərsiniz. Çıxsam 34. Çıxsam 34. Bir-birinə bərabər olmuş olacaq. Çıxsam 23, üstə gəlsəm 36. Əlbəttə ki, 36 böyük olmuş olacaq. Keçək məsələyə. Parkda 75 palıd ağac var. Bu ağaclar parkda olan çökü ağaclarından 8 dənə çoxdur. Çox olan hansıdır? Palıd. Çünki ondan demək azdır. Çökən sür. Bu da çox sözünü görüb test toplama götürmək. Düzdür, biz normalda ədəd çox deyəndə topluyuruq. Amma mənanı başa düşək də. Burada çox olan palıddır. Cökə deməli nədir? Azdır. Yəni 75 çıxılsın 8. 15-dən 8 çıxanda 7. Burada da 6, 67. Bayram şəhərində otağı bəzəmək üçün 42 sarı, 16-dən az qırmızı bayraq. Birinci sualımız qırmızı bayrağı tapmaqdır. İkinci cəmi. Deməli, sarı məlumdur, amma qırmızı yox. Birinci həldə 42 çıxılsın 16, 12-dən 6 çıxanda 6, 3 qalı 3-dən 1, 2, 26. İkinci həldə cəmi. 26 tapdığımız nə oldu? Qırmızı. Qırmızı. 42 sarı məlum idi, 26-nı da tapdıq. Cəmi deyilsə toplayarıq. 68. Cavab elədi. 68. Mağazaya hər birində 10 kilogram olmaqla 3 yeşik gətirdilər. Mağazaya cəmi neçə kilogram kök gətirdilər. Gün ərzində 12-si satıldı. Mağazada neçə kilogram kök qaldı.
Bak, 3 tane yeşik getirdim. Hamısında 10, 10, 10. Vurma cədvəlindən birinci istifadə edelim. 10 vurulsun 3. 30 kilo kök. Sonra onun 12-si satılanda ne yiyecek? Azalacak. 30'dan da 12'sini çıxanda 18 kilo. 18 kilo etmiş oldu. Şəkilə əsasən məsələ qur və həll et. Əli Əli mağazadan manat olan köynə yaldım. Kasaya iki dənə 20 manat verdim. Kasir neçə manat qaytarmalıdır. Sual həllinə. Bax, 2 dənə 20 40 manat. 40 manat verdi. 40-dan da 32 çıxanda elir cavab nə? 8 qaytarmalı nə qədər? 8 manat qaytarmalı. Dostlar, bu günlük bu qədər. Hələlik.